Son dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə çox əla, ucuz, yəni şok qiymətə bir 4 otaqlı həyət evi çəkib təqdim edirəm. Çəkişə başda evimizin giriş qapısına. Bura evimizin giriş qapısıdır. Və burada dəhlizdir. Gördüyünüz kimi belə bir dəhlizi. Evimiz kombi sistemi ilə qızdırılır. Və burada kombin aparatıdır. Və belə bir kladovkası da var. Ev hardasa 145 kvadratdır. Böyük, tam qoşa daş. Uzun illərin evidir. Sadəcə çıxıblar. Evi pul lazım gəlir, təcili satılır. O ki deyirlər əlim yandı. Bax həmin əlim yandı ev bax buradır. 4 otaq. Bax bu zalın uzunluğu elə düz 10 metrdir. Bax burada kombi radiatorları. Bax iri bir mətbəxdir. Bax belə bir mətbəxi. Yəni Xırdalan şəhərində yerləşir, 4 nömrəli məktəbi yanında. Qiymət 60 min manatdır. 60 minə Xırdalanda heç bir otaqlı mənzil də almaq olmur. Xruşovkalar 65 mindən yuxarıdır bu dəqiqə. Bax burada iri bir qonaq otağıdır. Qonaq otağının iki dənə pəncərəsi var. Düz küçəyə açılır. Düz 4 nömrəli məktəbi yanında. Burada da bir dənə otaqdır. Yəni burada qonaq otağı kimi istifadə olunub. Yüngülvarı xərclər var. Yüngülvarı xərclər var. Aboy zad belə falan. Bax burada bir otaq. Və dördüncü otağı göstərim sizə. Bu da ki dördüncü otaq. Bax belə bir dördüncü otaq. Yəni qiymət həqiqətən də şok qiymətdir. Əlim yandı qiymətdir. Yəni 60 minə həyət evlər var ki, 3 otaqlar bu evin yarısının yarısı boydadır. Yəni həqiqətən də yarısının yarısı boydadır. Bax bu da ki evimizin hamamla ayaq yolsu. İkisi bir yerdə aksesuarları var. Bir daha qeyd edirəm. Xırdalan şəhərdə icra hakimiyyətinin qabağa 4 nömrəli məktəbi yanında 4 otaq 145 kvadratdır. Cəmisi 60 min manat. Kim alsa Allah xeyir versin.